Vahid Bey'in hayat yoldaşı Tamilla Hanım telefon xəttindədir. Alo, hər vaxtınız xeyir olsun Tamilla salam, Hanım. Salam, İlgiz müəllim. Salam, salam. Necə keçdi əməliyyat? Necə oldu? Əməliyyat uğurlu keçdi, qurban olma Allaha. Ay, nə yaxşı yalnız ya. Şükür, şükür. Minnətdarlığımızı bildirdik Kamran doktora, bütün heyətə, yəni hökumətimizə, sizə, televiziyaların hamısına, yəni kim narahat olub onun üçün hamıza, bütün xalqına. Çox sağ olun. Çox gözəl. Uğurlu keçib, indi stabil olaraq qalıb, reanimasiyadadır. Haa, neçə gün qalacaq reanimasiyada? İndi təxminən 2 gün qalar reanimasiyada. Sonra uca palataya çevirəcək. İnşallah, inşallah, inşallah. Allah şəfa versin. Çox sevindi, yastığı yüngül olsun. Sağ olun, sağ olun, çox sağ olun. Çox sağ olun. Allah can sağlığı versin, hamınıza. Sağ olun, hamınıza, cümləmizə.